Akif cibindəki 5 topa əlavə olaraq 4 top tapdı. Daha sonra o, dostu ilə yarışdı və toplarının sayını 3 dəfə artırdı. Verilən ifadəni əks etdirən cəbrî ifadə yazın. Bu haqqda bir qədər düşünək. Onun cibində 5 top var idi. Daha sonra o 4 top tapdı. 4 və 5-i toplaya bilərik. 4 top + 5 top. Bu 1-ci hissədir. O, cibindəki 5 topa əlavə olaraq 4 top tapdı. Daha sonra dostu ilə yarışıb toplarının sayını 3 dəfə artırdı. Bu onun yarışdan əvvəlki toplarının sayıdır. O toplarının sayını 3 dəfə artırdı. Ümumi top sayı 3-ə vurmalıdır. vur 4^5. Bu məsələnin şərtində verilənlərin riyazi formada ifadəsidir. Bunu hesablaya bilərik. Onun əvvəldə 9 topu var idi. Daha sonra onu 3-ə vurub və cavabda 27 alınır. Lakin məsələnin şərtində bu soruşulmur. Cəbir ifadə yazmağımız istənilir.